Salam dostlar, bu günə qeyri-adi bir videoyla qarşınızdayıq. Dostlar, bu günə belə bir video çəkəcəm. Gördüyünüz kimi əlimdəki dostlar, bir kasat nə idi? Kasat yox idi dostlar, kaset. Hə, biraz dilim dolaşır dostlar. Hə, Berk Turbo dostlar, gördüyünüz kimi baxın. Hə, bu günlərim dostlar, belə bir yarışma keçirdəcəm. Deməli dostlar, bu gördüyünüz kimi əlimdəki bir kaset full deyirəm, Berk Turbonu dostlar, sizlərə hədiyyə verəcəm. Necə dostlar? Pulsuz parasız ha. Deməli dostlar, kanalımıza abunə olsunuz, videomuza like qoyursunuz. Belə yarışmadır. Yorum yazasınız dostlar, kimin yorumuna 150 bəyəni gəlsə, like-da, həmin şəxsə bu turbonu verəcəm. Amma dostlar, abunə olub videoya yorum yazmalısınız. Kim yazmasa, hə, yəni ki, dostlar, içimizdən bir nəfər seçəcəyim, kimin yorumuna 150 nəfər gəlsə, bəyən, like gəlsə, həmin şəxsə dostlar, bir dənə verməyəcəyim dostlar, 2 kaset verəcəyim. 2 kaset Berk Turbo. Hə dostlar, bir dənə sizdən xahişim odur. Bax, təkcə dediyim budur dostlar. Bir dənə kanalıma abunə olsunuz, videomuza da like, yorum. Dostlar, bunları eləməlisiniz. Eləməyən dostlar, bunu udma şansı olmayacaq dostlar. Aramızdan bir nəfər seçib, yenə dediyim kimi, bu Berk Turbonu 2 kaset. 2 kaset verəcəm. Dostlar, bir kasetin içində 24 dənə dostlar, 48 dənə eləyir. Hə dostlar, yenə deyirəm, kanalımıza abunə olun, videomuza like qoyun. Dostlar, pulsuzdur da, götürmək, qazanmaq istəyirsiniz yəqin ki. 2 kaset Berk Turbo, havaydan gəlir də. Hə dostlar, videomuz bura kimi idi. İnşallah bəyənərsiniz. Yenə deyirəm, kanalımıza abunə olun, videomuza like, yorum qoyun dostlar. Eləməyən Berk uda bilməz. Sağ olun. Drink, think deeply as I sink.